İstəyisdə özüm çıxardıram ürdə səsinə. Mən hə TikTok-a girəndə elə ancaq qalvamı dava qırığını çıxır. Bu ona söyür, o bundan söyür. Bu yaxşıdır, varlanmaq üçün qəşəng üsuldur. Deyir bir yerdə deyilsinizmiş, siz sevgili deyilsiniz. Onda mən sizi izləməyəcəm daha. Dollara və qatdalıram. Şkafda dollar əlindən yer qalmayıb. İdeal həyat, ailə həyatını unutmalsan. Özünüzü daha çox hara ulduzu kimi təqdim edirsiniz. TikTok, Instagram. Tamam, birinci mən. Vərdə. Mən əm birinci Instagramda fəaliyyət göstərmişəm. Instagram, YouTube ilə əlaqələndirib, Facebooku da eyni anda açmışam. Yəni çoxdan fəaliyyət göstərirəm. Sadəcə TikTok yarananda artıq TikTok-a da gəsmək məcburiyyətində qaldım, çünki çox qısa zamanda daha populyar oldu. Yəni düşündüm, orada da bir səhifə açsam, heç bir ziyan olmaz. Amma onu deyim ki, TikTok-da mən səhifə açandan sonra o, birsə sosial şəbəkələrə nisbətən daha çox partlayış oldu videolar. Yəni TikTok daha çox tanıtdı məni, belə desəm. Ee, ona görə də çoxçu yazır TikToker, TikToker, Instagram-da görməyənlər falan. Yəni mən həmişə e, Instagram, Facebook, YouTube-da video olan paylaşanda, yəni həmişə özümü video bloqer kimi təqdim etmişəm. Hə, amma buna baxmayaraq tiktoker, TikTokerlər də edirlər də. Yəni də, də hə? TikTok TikTokda Nə təzə görənlər, məsələn, da Instagramda görməyənlər elə orada görən kimi diaqnoz qoyurlar ki, TikToker. Instagramla TikTokun fərqi nədir? Tamaşatçısının fərqi odur ki, TikTokda daha çox gənc nəsildir. Hmm. Instagramda da gənc nəsil var, amma TikTokda daha çoxdur. Facebookda biraz ortadan yuxarıdır, yəni yaşlı nəsl də çoxdur Facebookda. Hə, belədir. Hə. Sizdə də birinci Instagram olub, sonra Instagram. Yox, mən ümumiyyətlə heç biri. Mən birinci Facebook-da aktivliyə başlamışam. Mənim fəaliyyət sahəm tam fərqli olub. E, mən bloqer olmuşam, sadəcə olaraq biraz e, belə deyək də, gülməli şeylər yox, daha çox tənqidli şeyləri e, belə status yazaraq. O vaxtı Facebook-da 500 like-dan çox gələn artıq belə deyək də, e, məşhur sayılırdı. Facebook-da 2016-cı ildən e, fəaliyyətə başlamışam. Ə, amma TikTok-da 6 aydır bir yerdəm amma indi hal-hazırda bütün kütləm, əsas kütləm Instagram da TikTok-dadır və hətta Facebook-da məni tanıyanlar indi TikToker deyirlər. Onlar belə TikToker kimi qərama verir. TikTok-da ikiniz bir yerdə 2021-ci ilin sentyabr-oktyabrında işləməyə başlamısınız. Oktyobrun sonu, Noyabrna bəli. Yəni həmin vaxtı bir tapışdız, yəni yoxsa ondan əvvəl tanışıdınız? Necə qərar verdiniz bir yerdə işləməyə? daxili işlər nazirinin müsahibə keçirdirdim. Mən beynimdə bir ssenari tutmuşdum, onu çəkmək istirdim. Yazmışdım, hazır idi. Sadəcə ora elə bir xanım axtarırdım ki, şablon olmasın, yəni təbii olsun, insanlar tərəfindən tez sevilən bir tip olsun. Instagramda Ayşə xanımın bir videosunu gördüm. O Bir hüzn var idi o videoda, o üzündə bir hüzn var idi və düşündüm ki, o ssenariya daha çox yarışacaq. Yəni düşündüyüm kimi də oldu. Yəni filmdə yer tutdu, bəyənildi və istədiyim kimi alındı. Sonradan bir yerdə iş. Sonra kimini dəyəcəyəm. Niyə niyə başladınız bir yerdə işləməyə? Bu mənim qərarım idi. Bəli. Tamam, hə. qərarım idi. Filmdən sonra gördük ki, sevilir. Bio film yaxşı izlənmə gətirdi. TikTok-da da 1 milyondan yuxarı izləndi filmin hissələri. Artıq başqa səfərlərdə paylaşırdı. 3-cü yeri tutdu da, işlərdə baxmayaraq ki, 1-ci və 2-ci yeri daha güclü illərin bloqerləri var idi. Yəni videobloqerlər onlar tutmuşdu. Yəni çox güclü insanların üçün 3-cü yeri tutmaq belə yaxşı idi. Çünki sıfır büdcə ilə çəkmişdik. Mən də fikirləşdim ki, sıfır büdcə ilə film çəkib ə, yer tuta biliriksə, onda ə, nəsə edə bilərik də, yəni birlikdə. Və mən təklif elədim ki, TikTok-da da bir yerdə fəaliyyətə başlayaq. Mövzu da olsun ki, ər-arvadıq. Yox, o mənim özüm deyil də, əksinə mən daha fərqli kontentin istəyirdim. Munisin mövzusu o oldu ki, sırf ə, belə deyək də, ər-arvad yox daha çox ailə məişət çoxulluq bizdə üstə Azərbaycan da evliliklər daha çoxluq təşkil edir. Subay insanlardan, yəni müəyyən yaşa çatdıqdan sonra evlənənlər ailə dəyərləri daha yüksəkdir. Başqa ölkələrə bax, baxanda və belə mövzular daha ə, çox rəğbət görür ona görə. Ssenarini kim yazır? Mənən çox. Hə, bir yerdə yazırıq. Yəni ideya həmin siz. <laughs> ən çox ideya mən verirəm. İdeya verir, Asel mən ssenariləşdirirəm. Əvvəl mən ə, bu xanımlar haqqında çox çıxışlarım var, tək. Bu yəni, danışıq videoları. Çox çıxışlarım var. Yəni buna görə ə, ailə münasibətlərini, evlənmişəm də ailə münasibətlərini yaxşı bilirəm. Qadın-kişi münasibətlərini. Ona görə də qərar aldıq ki, belə bu mövzularda videolar çəkək və uğur qazanacaq, elə də oldu. Yəni çox bəyəndim. Əslində bu bir sosial mövzudur, çünki televiziyada baxanda ən çox hansı mövzular baxılır? Ər-arvad qırğınları, qayınana-gəlin qırğınları. Yəni ə, televiziyanın bu mərəzmi deyim, mövzumu deyim, sosial şəbəkələrə keçdi. Eee, sosial şəbəkələrlə televiziyan fərqi varmı bu anlamda? Bəli, var. Nədir? Ə, çünki sosial şəbəkələrdə biz ə, necə deyək, azadıq. Yəni istədiyimiz mövzuya toxuna bilərik, çəkə bilərik öz səhifəmiz üçün düşündüyüm qədər verilişlər də televiziyalarda, yəni çox şey, yəni müəyyən qədər hədd var. Yəni Əslində siz o məhənnəsə götürür və televizyora hat gətirəcək. Yəni senzuralıq bir şey yoxdur orada. Amma televizoruna televizora baxan əhali, belə deyəsə kütlələrinin bizim kütəmiz yeni deyil. Çünki televizora məsəl üçün mənim daha çox 50 yaşdan üstü təbəqə baxır. Mənim nənəm məsəl üçün orada xoş gədimə baxır. Mən orada Munisus desəm, özünəmə xoş gətsə belə, başqaları deyəcək ki, "A, bu niyə belə düşük kimi danışır da?" Elə yəni, də yazılır axı bizim yazanlar həniyə bu qız niyə belə danışır? A, belə deyək də 10 yazan 100 yorumlundan 90-ı yaxşıdır. 10 dənəsi elədir ki, bu qız niyə belə danışır? O da kəşfiyyətdən görənlərdə 50 yaş üstü təbəqədir. Və həm də paxıllıqdan yazanlardır. İndi bu qız niyə belə danışır? Yazanlar sabah heç yazacaq ki, bu qız niyə danışa bilmir? Çünki ağzına bir iki taxtırmışam. Həqiqətən danışa bilmər. <laughs> İndi betərin <laughs> betəri var, onu görəcəklər ki, yəni Hər gün daha pis adlarla danışıq gedir-gedir. O brand hava, hə ha? onu bir dəyişdirmək istəyirəm, keyfimiz açılsın. Nə? Nə? Ördək səsi deyir. Mənərsən. Ördək səsi deyirlər, onun təqrinin bəzəyir ki, ördək səsi çıxır. On istəsə də özüm çıxardıram ördək səsinə. Yəni istəyəndə istədiyim kimi danışıbıram. İstəsəm lap belə ədəbli də danışaram, kinli biriket var danışa bilmərəm. İstəsəm belə danışaram, ürəyim necə istərir elə danışıram. Çoxluq nə etələyirsə, odur. Mən elə danışdığım videoların hamısında 1-2 milyon arası baxış alır, hətta 3 milyon. Normal danışdığım videolar 100 min, 200 min. Baxın, arada dağla dərə qədər fərq var. Demə, çoxluq onu istəyir. TikTok-da daha çox tamaşaçınız var. Bəli. Daha çox da qazancınız varmı? Qazancımız, yəni normaldır. Yox, mən sadəcə olaraq bu iki şəbəkə sosial şəbəkəni müqayisə etmək istəyirəm. Instagram-dan TikTok-u? Hə? Yox, elə deyil. Əksinə bizə bütün müraciətlər Instagram-dan gəlir çünki TikTok-da bizim mesaj qutumuz bağlıdır ə onu açmamışıq da gərək ticarət hesaba keçirdi açaq o da bizə lazım deyil. Instagrama yönləndiririk, ordan gəlir reklamlar həm Instagramda paylaşırəm TikTokda. Ordan da qazanıq TikTokdan da elə olur ki, hətta deyir ki, TikTok-u çox ciddi alınır sözün açığı. Orda mənim məsələn 170 min hal-hazırda followerim var, artıq bu insədə 200 min olur. Ə, amma TikTokda mənim Instagramda daha dörsə 22 min var. O 22 min daha üstün tuturlar. Munisin orada 187 min var, daha üstündür. Və istilər ki, Instagramda daha çox reklamlar getsin. Demək, e, kütlə daha çox Instagramdadır da belə çıxır. Yox. Bəzən də ki reklamlar, reklamı, reklamları Instagramda keçin istəyənlər var. O kütlə də iki yerə bölünür. Bir də var ki, TikToka giriş eləmək istəyənlər var. Məsələn, üçün elə bir brend var ki, o istəyir ki, onun rəqibləri TikToka girməmiş, e, TikTok bazarına girməmiş, o girsin birinci və daha çox hələ ver olsa, ona görə bizə müraciət eləyir. Onun üçün sıfırdan səhifə yaradır. Siz indi izləyicilərinizin sayını dediniz. Reklam e, standart reklam və yuxarıdakı sponsorluq paketi nə qədərdir? Ən aşağı qiymətimiz nə qədərdir? Hə. Ən aşağı qiymətimiz 400 manat. Instagram-da hardasa təxmin eləyirəm ki, nəcür pul qazanmaq olar? Reklam verirlər, onu yerləşdirsən, onun müqabilində pul verirlər. TikTok-da elə bir ə, sistem qurulub ki, mənim ondan başım çıxmır. Bildiyimə görə TikTok-da ə, canlı yayından qazanmaq olar. Çünki hər gün hətta Instagram-da köçür, həmin o videolar, ulduzlarımız canlı yayım açırlar. Açırsınızmı, yoxmu? Biz arada açırıq, ə, çox gez-get. Niyə? Bizis o da bir aktivlikdir. Yəni sırf video paylaşmaq, sırf nəsə, amma canlı da bir aktivlikdir. İstəsən mə canlını da açanda ə, səhifədə yaxşı aktivlik olur. Onun üçün. Bəs niyə az açırsınız? Ə... Bizlik deyil. Məsəl üçün hərən öz işi var da, vainer, vayn çəkə bilər, yaxşı, nə bilmə, food blogger, yaxşı yemək bişirə bilər. Orda o canlıda yaxşı pul qazananlar da çox gözəl, nə bilmə, orada aktivlik yarada bilirlər nəsə bir mövzu ilə. Birisi söyüş söyür, birisi bir-birlərinə dalaşır. Birisi ailəsin gündəmə gətirir, birisi özü nəsə oynayırmı deyim, nəsə oxuyurmu deyim. Təbii ki, hər an öz istiladı var da. Bizdə məsələn Munis heç vaxt elə bir şey eləyə bilməz. Munis çox sıxılır. Hətta heç vaxt deyə bilməz ki, dostlar, ekranı tıklayın. Orda bir tema var da, ekranı tıklamaq və hədiyyə atılması. Mən biraz ona baxanda daha aktivəm. Sadəcə bizim aramızda müqabilə olduğu üçün də mən də başqa insanlarla, belə deyim, məşhurlarla falan filan aça bilmirəm. Yəni çünki ondan orada otura bilmirəm. Həm də sözün açılıb bizim ona vaxtımız yoxdur. Onlar oradan qazanır eyni qədər məbləği də biz başqa yerdən qazanıq. Yəni videobloqer olaraq qazanıq. Onlar orada canlı yayın da oturan biz ssenari yazırıq. Nə nəsə çəkirik. Vaxt söhbəti var. Amma onlar məsəl üçün onu edənlər TikTokda başqa aktivlikləri yoxdur. Kontentləri olmayan insanlardır. Okay. Mən indi bilmədiyimə görə və tamaşaçılarımız da var ki, bilmir. Siz mənə izah eləyin. TikTokda bu hədiyyələr necə qazandırır? puhara gedir. Yəni mənə görə o belə qaranlıq meşədir. Ə, bu üçün bir çox prinsiplər var, mən araşdırdım. Çağam, yəni yaxın məlumat da almışam. Ə, belədir ki, yəni orada qazanmaq istəsənsə, ilk növbədə şou yaratmalısan. Mm -hmm. Şounu da necə yarada bilərsən? Ya kimlənsə sözləşirsən, münaqişə edirsən, bir-birinizi qırırsız canlıda, istərsəm biz siz bu dünyanın sonu maraq gətirəcək. İnsanlar həmişə nəyəsə maraqlıdır bahal hazırda nə bilim Marsda koloniyalar salmaq istəyirlər. Yəni maraq yenə ki orada necə həyat varmı falan. Bu da onun kimi bir şeydir. Yəni insanlar həmişə maraq göstərdilər ki bu bunu qırdı, bu bunu söydü, görək bu nə cavab verəcək buna falan. Televiziyada ki. Bəli, bəli. Onların da danışmağından ə, müəyyən qədər simpatiya götürənlər olur. Yəni simpatiya bəsdir ona ki bu buna bu sözü belə dedi, xoşuma gəldi falan. Və bunlar nə edirlər? Ham yaşamlı deyil, daha bəziləri var ki, yəni sırf bu sistem üzrə gedirlər. E, bunlar sözləşirlər bir yerdə qrup yaradırlar, 5 nəfər, 10 nəfər. Hər həftə birimizi birinci yerə çıxardaq. Sıralama. Top da var, top sıralama. Top var, var, bəli, top 50 var, hətta top 100 var, top 5-lik, 10-luq falan belə. Bunlar bir hər həftə birini çıxardılar e, sıralamaya. Sıralamaya çıxardanda. O çıxartmaq üçün nə etmək lazımdır? Xərcləmək. E, pul xərcləmək lazımdır. Pulu hardan alırlar? Hesab açırlar. Necədir də mən sizə deyim, elə bilin ki, sərmayə qoyursunuz, o sərmayədən pul götürürsüz. Belə bir şeydir. Məsələn, bunlar deyək ki, bu canlı puldur, hesabdakı canlı puldur, yoxsa necədir? Bəli, bəli, onu köçürdükdən sonra pula çevrilir. Yəni TikTokun öz gətirir. İlkin puldu. olaraq mən hədiyyət marx. İlkin sizə. olaraq o jetondur. Məsələn, Aha. siz canlıdasınız, siz sıralamadasınız. Kimnəsiz münaqişə yaratmısınız, canlıda bir-birinizlə oyun oynayırsınız. Aha. Ara qızışıbdı da. Məndə siz çox istəyirəm, sizin izləyəcəyəm. Ən azı sizə 1 dollar, 2 dollar atıram jeton. O jetonu atmaq üçün özünüz -öz pul verməlisiniz. 1 dollar, 2 dollar mənim gözümə görünmür məsələn. Mən onu atıram. İ ya dostumdur, ya ya Bir dəqiqəlik geriyə qayıdaq, jeton hardan gəlir? Gətirən TikTok-dan alırsınız. Məsələn, canlı deyil, aha. həmin adama canlıda hədiyyə atmak istəyirsiniz, üstünə vuranda sizdən pul istəyir. O pulu ödəmək üçün kartla qeydiyyatdan keçirsiniz, bank kartından. Və o hədiyyəni atırsınız. Demək, bu canlıya çıxanların hamısının kart hesabı var, oradan. Əlbəttəcə. Hətta kartı kart olmasa, aydan indi o bir şey variantdır deyəcəm. Atıram hədiyyəni. Və bu bu insan sıralamadadır. Məsələn, sözləşiblə 5 nəfər, 10 nəfər hərəsi bir dənə şir atıbdı və ya bu TikTok universaldı ən yüksəy 16 atıbdı. Bunlar çıxıblar sıralanmayan. Və burada belə bir məsələ var. İndi bir həftə biri çıxdı sıralanmayan. Aha. Sıralamaya çıxan adamla orada sıralamada nə qədər adam var, onlar yarışırlar. Sıralama ölkə üzrə sayılır. Bəli, Azərbaycan üzrə. Və bunlar bir-birindən yarışırlar. Sıralamada da yarışmaq nəyə görə yaxşıdır? Çünki sıralamada olandan canlısına da çox adam girir daha çox adam gəlir. Həm bunun izləyicisi, həm də hə, orada qrafikdən toq da görsənir əslində. Bəli, bəli. Hə. Arada qızışır, daha çox adam girir. A bunlar niyə qırılır bir-birinə girib baxdılar? Bir az simpatia, manipulyasiya edirlər buları. Atır hədiyyə, jeton atır. Hə, deməli, oyduğu pulun üzərinə indi də onlar. Bunlar əslində öz aralarında danışır. Bəli, çoxsu öz aralarında da danışır. Televiziyada deyək ki, reysin üçün kim danışılır, aparıcı deyir ki, sən bunu deyəcəksən, o bunu deyəcək. Qırğın başdırır. Orda hə, amma hə. tamaşaçı pulla səs verə bilmir də. Burada amma pulla səs. Orda bəli, pul göndərir. Məsələn, həmin adama səs qızışdırır. verir ki, sən haqlısan, uddun, məsələn, oyunu uddun. Ya burada sən konkret haqlısan. olaraq izləyici qızışdırılır. Bəli, bəli, qızışdırılır. Necə ki, televiziyada bir dənə verliş hazırlanır. Mən bu verlişi necə partladım? Kiminsə çağırır, orada ya kimsə donbala qarışır, gündəm olur. Ya nə bilim, nəsə orada qırğın olur, dava olur və belə verliş reytinq qazanır. Bu reyting qazanmasının da səbəbi nədir? Bu çox dərin bir şeydir. Məsələn mən ə, Instagramda, TikTokda, Facebookda səhifələr açmışam və bu səhifələri yığmaq istəyirəm. Bu səhifəni də yığmaq üçün nə edəməliyəm? Oradan kadrları götürürəm, paylaşıram. İnsanların marağındadır, girirlər, baxırlar, izləyirlər və buna görə də səhifəm tez yığılar. Yəni sığ bu işlə məşğul olanlar var ölkədə neçə min adam var. İndi hərəsi paylaşanda görün hara gedir vurur. Yəni veriliş reytingi var. Bu da onun kimi bir şeydir. Canlıdan kəsintilər kəsildə Onları paylaşırlar. Mən TikTok-a girəndə elə ancaq qovamı dava qırığını çıxır. Bu ona söyür, o buna söyür, bu ona nə bilim nə gəldi deyir. Hətta YouTube-a da keçib o. Hətta YouTube-a da keçib. Hər yerdə paylaşılır. Yəni hər də səhifə yığmaq istəsə, onu paylaşın, yığaşsınız. Budur. Çünki insanların marağı var, baxmaq istirlər belə şeylərə. Qiymətləri nəcadır? O şirin qiyməti nədir? Deyək ki, onu dəqiq bilmirəm. Təxmin 400... edirəm. TikTok Universe 606 manatdır. 510 manatlı səfərəmə. 606 manat. Bəli, bəli yığdığı bu dey jetonlarla hə o Əhət, bir dənə TikTok Universe o deməkdir ki, orada məsəl üçün hədiyyələr var da, balacığdan böyə məsəl üçün bir dənə gül var, bir qəpiyikdir, bir jetondur. Nəml TikTok var, balaco bir jetondur. Nəml 10 jetonluq var, 20 jetonluq, 34 min jetondur ya 17 min jeton. Neçədə səfərəməsə TikTok Universe o da 606 manat pul edir. Onu da hamsı həmin adama çatmır. İnsanlar reya başa düşürlər ki, Bir də TikTok universitet adısa, həmin adam balansı 606 manat köçürür. Elə deyir, onun 70% TikTok-a gedir. Qeydə qalan 30% həmin adama. Deyək ki, 1000 manatın e, 70 700 manatı getdi TikTok-a, 300 qaldı. qaldı. Onu necə çıxardırsınız? PayPal hesabından köçürdürlər, oradan çıxardılır. İndi belə deyim də, nəyə görə onun bir də izah edim sərmayə söhbətini. Bir dənə şir məsələn, deyək ki, 17000 TikTok çəkdi ondu. Və bizim puldan deyək ki, 400 neçə manat puldu bunu atır məsələn 50 min 100 min olanda sən sıralamaya düşürsən. Məsələn 17 min jeton indi fikirləşin 4 üstə neçə manahat məsəl üçün. Aha. Siz 3 dənə 4 dənə ondan atmalısınız ki, sıralamaya düşəsiniz. Və bunun da başqa bir variantı var. Mən sizinlə canlıda oynayırıq. Mən atanda sıralamaya düşürəm. Özünüzə atsaz, e özünüzü sıralamaya sala bilərsiz də, yəni. Özümə də atıram. Bəzən saхта profil açıb özləri özlərinə atır, yəni özlərinə sıralamaya salırlar. Məsələn, burada da belə bir şey var. Məsələn, sizlə canlıda oynayanda 3 üç, 3-cü dəqiqədə falan ıı, 3x gəlir, 2x gəlir. Orda bir missiya olur, onu tamamlayancımı o gəlir. Siz məsələn o anda 17 min jehtonu atsazınız, o 3-ə vurulur. Elir 51 min. Məsələn Hı -hı. bir dənə şeyə 51 min oldu. Amma o pul deyil. O sadəcə sıralamaya salmaq üçün. Bizim ulduzlarımız bu yaxınlarda belə dedilər, Peridə 50 manat qazanır, 50 dollar qazanıram bir gecəyə saslanması də qərbə çıxır çünki gecələr çıxırlar da yəni yayma. Biri deyir ki 200 Pervin Əbəyeva deyəsən dedi ki 200 dollar qazanıram bir gecəyə. Bu real rəqəmlərdir. 50 dollar, bəli, 200 dollar ə, real. Bəli, mən də bilib, mən də açanda hər gün, hər dəfə açanda 50 dollar falan qazanıram. O deyil, sövb. amma mənim məsəl üçün oyun qurmadan qazanıram. Mən sırf sevdiklər üçün atırlar. Həmin adamları mən tanımıram, nə bir şey eləməm. Munisən yarışırıq. Sırf munisi qıcıqlandırmaqdan ötərə atırlar mənə. Sırf elə vaxt olur ki, munis bir dəfəyə 50 dollar qazanır, 100 dollar qazanır, məni qıcıq eləmək üçün xanımlar ona atır məsələn də. Bu günün səllələrdə aktivlik belə olur. Amma ki biz bu işə baş qoysaq, deyirsə kiminsə oynursuz. Onlar oynamaqdan tutarı biz bütün işimizi, gücümüzü ataq, günərzə plan yığaq, özümüzə komanda yığaq. Başlayaq birinci özümüz, özümüzə sərmayə qoyaq. Məsələn, 5000 ayıraq bu işə, qazancımızdan. 5000-i bölək, bu həftə Monisi birinci eləyirik sıranmada. Gələn həftə məni, o bir səhftə onu Bu biraz çox vaxt aparan bir şeydir. Bir də ki, bu gələcəyə olmayan bir şeydir. Lap qazandım mən bu ay qazandım 50 min, getdim bir də maşın aldım. Am olsa qazandım. Bu yaxşıdır varlanmaq üçün qəşəng üsuldur TikTok-da canlı yayım açmaq. Sadəcə bir də karyera tərəfə baxın, o qədər də yaxşı deyil. Bütün ham hamı bütün yaradıcılığını atıb otursa orada, da bu videonu kim çəkəcək indi? Bu vaxtda sponsorlar kimi reklam <laughs> eləyəcək. Bu işdir ümumiyyətlə. Bu artıq bir sistemdir. Yəni bunu eləyirlər. Sistem kimi, yəni bütün dünyada bir sistemdir. Yə, pul qazandırırsa işdir də, hə? Pul qazaldırır. Hə? İndi bir şey fikirləşək də Ulvi Rəxanım. E, hər yolla pul qazanmırlar. Məsələn, üz istirəm ifadəmə görə fahişə də gedir, pul qazanır. Elə deyil, sabah ondan soysaz deyəcək ki, qazanmışam. Əziyyəti var, bunun da əziyyəti var, əziyyətin çəkib qazanmışam. Amma verir də nəsə, nəsə verir ki, onu qazanır. İndi bu TikTok-da da belədir. İnsanlar hissə verəcəyin bir şeyə baxır da. Bəli, bəli. İnsanlar baxır. hiss etmir. Başa düşürüz. Yəni bu oyuna alüdə olurlar. Yəni mənəviyyatlarını verirlər. Elələri var ki, mənəviyyatını verir, qarşılığında pul qazanır. Ee, TikTok-da nə fərqi var? Yəni dəçi fərqi yoxdur. Nə itirirlər? Nə, nə itirir? itirmək mümkündür? Yəni o daha TikTok-da ortaya çıxmayan söhbət yoxdur. Yəni hər şeylərini Artıq TikTok-da çıxardı, müzakirə edirlər ki, reytinq yığsın. Üzdə hərəmə də aid deyil, ha, bunda. Əlbəttə şam, o məni tanıya bilər, çünki mən hamıya aid eləmirəm mən. Ediləm, hə. Yəni ki budur, hal-hazırda vəziyyət budur. Bax, siz filmlər izləyirsiniz yəqin ki, o bəzi ssenarili filmlər var ki, insanları atırlar bir yerə və sağ qalmaq üçün bir-birini öldürməlidirlər. Survivor. Bəli, onun kimi bir şey. Yəni sonunda da pul verirlər bulara mükafat bir Squid nəfər sağda və yaxud bu yaxınlarda ən reytinqlərlə hə. reytinqləri qıran Squid Game şey filmi, dizisi, serialı. Hı. Məsələn, sonunda nədir? Pul. Pul verirlər bunlara. Yəni TikTokda bunun bir az mədəni formasıdır. TikTok-u yaradıblar, insanları bir-birindən yarışdırırlar, pul verirlər axı. İstərsəmiz qızışır. Ortada pul varsa qızışır. Bunlar bir-birindən yarışır, qızışır, alüdə olurlar və fərqinə varmadan bu sistemə qoşulurlar. Bir-birin siz bilmirəm baxırsınız TikTokda, nə ancaq qırğın, orada dəhşət bir şeydir. Mən elə şey görməmişəm. Yəni nə edirlər? Bir-birindən daha söyüşün bir-bir qəfilikdə. Mən bütün mən baxıram bücür... elə şeylərə. Ailə üzlərimin yanı mən TikTokda çəchmə aça bilmirəm. Baştan aşağı ancaq söyüşdür. Söyüş bir-birinə çığra-çığra. Özə bir-ikisi var. Onlar vahşi dəhşət bir şeydir, yəni. Qabağı kim çıxır söyürlər, yəni. Belə bir hadisə baş vermişdi. İki bacı metroda qatara qarşı qaçırdılar TikTok çəkmək üçün. Sosial şəbəkələrin qorxu tərəflərindən biri də odur ki, məsəl üçün selfi çəkmək üçün insanlar deyək ki, uçuruma düşür və ya yoldakı maşının altına düşür, qatar altına düşür. Biz indi görürük ki, TikTokda bu cür kontent var, insanlar həyatını riska atır və digər tərəfdən də bəzi ictimai xadimlər səslənirlər ki, TikTokun ümumiyyətlə Azərbaycanda bağlamaq lazımdır, lazımdırmı? Sən Mən ən nifrət elədiyim söhbət odur ki, kiminsə axmaqlığını hansısa bir başqa bir şeyin üstünə yıxasın. Sən niyə keşədə düşməkdən ötürü öz canlı təhlükəyə atasan ki? Bu gün TikTok olmasın, olsun başqa bir tok, nə bilim olsun Facebook, TikTok bağlanacaq, Facebookda eləyəcəklər, o bağlantığı Instagram. Onda gərək hamımız telefonlarımızı sındıraq, ataq ki, elə şeylər görməyə. O bir söz var, adidlər ki, əvvəl bu qədər çox xəyanət yox idi, nə bu qədər çox pozğun insanlar yox idi, indi niyə var? S Əslində əvvəl də var idi. Sadəcə olaraq əvvəl bunu çəkən yox idi. Bu telefon olmadığı üçün, sosial şəbəkə olmadığı üçün hamımız elə bilərdik ki, çox gözəl, hər şey çox toz pəmədir, çox mükəmməl bir dünyada yaşayırıq. Təciddən xəbərimiz yoxdur. Əslində bu Amma, güzgümüzdür. Bəli, əslində, bizim, bizim güzgümüzdür. Sosial şəbəkələr bizim güzgümüzdür. Sosial şəbəkədə heləsiz də var. Bütün real həyatda keçmiş dövrdə də belə axmaq insanlar olub. Mən helə bir şey üçün özünü metroya atan insanı konkret axmaq hesab edirəm. Yəni sən oradan nə qazan? Deyim ki, TikTok video sayına görə qəşəng pul verir ki, onda də eləməyəm. Amma prosa deyirəm, yəqin ki, çox bir ehtiyacı var, ona görə edir də. Bu nədir ki, lap gəlsin ona 20 milyon bağış. Ordan yığılan kütlə nə olacaq? Sənə Təbulat nə məhəl qoyacaq? Deyirsiz ki, əvvəllər də belə bir vəziyyət vardı, tərbiyəsizlik vardı, nə edirəm? Sadəcə olur indi sosial şəbəkələr gözükə kimi göstərir. Bəli. Amma baxın, ə, bir ara bir neçə il bundan əvvəldir, 5-6 il bundan əvvəlidir. Çox intiharlar vardı, hətta məşhur körpü vardı. Bir oğuz onu oradan atmışdı. Elə gündə bir nəfər gedirdi oradan, deyirdi ki, özümü atacağam. Və əslində Mən hesab edirəm ki, kütləvi informasiya vasitələri intihar məsələlərini işıqlandırmamalıdılar. Çünki anti-reklam da reklamdır. İndi bu sosial şəbəkələrdəki biz alışmadığımız şeyləri görürük. O, o anti-reklam kimi reklam ola bilərmi və sosial şəbəkələr əslində bu e, tərbiyəsizliyin artmağında rol oynaya bilərmi? İnsan cəhətdən əvvəl də bunu görmürdü, amma indi görürük və daha da bunu yəni hə, belə də olar, o hə, nə olar mələyim. İnsan canında orada müəyyən kontingentlər, kontentlər fərqlidir bütün sosial şəbəkələrdə. Orada pozğunluq da var ayrədən çəkən də var, dindarı da var, nə bilmək satanisti də var, ateisti də var. İnsan özü öz hür iradəsi ilə qərar verir, kimi izləməli, kimin kimi olmalıyam. Mən məsəl üçün öz kəşfətimə mənim izləyicilərim çıxır, hansı ki onlar məni izləyir və onlara TikTok çəkir. Mən onun videosuna baxan kim oradan baxmasam ki, məni izləyir və yoxdur. Mən bilirəm ki, o mənim izləyicimdir. Onun danışıq tərzindən, onun çəkdikləri videolardan, onun çəkdikləri videolar nədir? Kargo açılımı? kargo gəlməsi, nə bilim hansısa bir alış-veriş, özü çantası gedib əylənib və yaxud da bizə oxşadan cütlük videoları çəkir və bizi izləyən insanlar. Burda nə səbir pis bir şey ola bilər? Xeyr, o heç kimə bir ziyanı yoxdur ki, özü üçün kütlə yığır və belə bir şey eləyir. Mən başqasının izləyicisində görürəm ki, kimsə söyüşür, girib baxıram o kimləri izləyir, bilirəm ki, kimləri izləyir, kimlərdən nümunə götürür. On amma həmin şəxs də demir ki, gəlsən məni izlə. Niyə mən demirəm mən yaxşıyam, vaxt o əlbəsi pisdir. Ümumiyyətlə niyə gedib yaxşı olandan yaxşı bir şey götürmürsüz ki? PC götürürsüz. Mən məsəl üçün özüm TikTok-da qarşıma hər şey çıxır da, keşfettə hər şey. Mən onda gedim qoşulum onlara, onlarla başlayım ağzı ağza verməyə, çünə var-nə var pul qazanacağam, nəsə eləyəcəm. Düzgün bir şeydir axı. Özağlımamı bəs. Yəni sosial şəbəkələr qadağalarla deyil, yaranan imkanlarla tərbiyə eləyir də, seçim verir. Təhsiliniz nədir? Hə, ailə. Mənim də. İkinizdə də ailə, amma heç birincisi sənət deyil də, hə? İkinizdə he, he. də incisənət deyil. Siz, eee, sosial şəbəkələrdə pul qazanmağa, bu, e, deyək də, bloqerlə eləməyə başlayanda ailəniz necə yanaşdı? Hə, yox, eləmə. Hə, e, mən o vaxtdan həvəsim olubdı incəsənətə. E, mən də ailəmin istəklərini yerinə yetirənlərdən biriyəm. E, çox həvəsim olubdu incəsənət, reissor olmaq istirdim. 3 e, il universitetə girə bilmədim, kəsildim. E, oxumaq istəmirdim, heç həvəsim yox idi sonra artıq öncə oxumaq lazımdı. Yəni 3 ildən sonra ağlım başıma gəldi. Və girdim, yüksək balla qəbul oldum universitetə. O balda da yenə mən incəsənət yazmaq istərdim. İncesənətdə də orada beynəlxalq mədəniyyət ilə əlaqə var. 700 vaydı. nə qədər? 620, 620, 620, hə. İncesənətdə də beynəlxalq mədəniyyət əlaqələri var idi. Oranın balı 450 idi. Mənə dedilər, "Sən 620 bal yığıb 450-ni yazarsan olmaz falan." Dedim, "Onda haranı yazsaz, oranı oxuyacam." Elə kursdan bir müdir müavinəvədi o yazdım. Yazdı, yazdı palitolojiya. Mən sonradan bildim ki, palitoloji yenədir. Yəni bilmirəm. Həqiqətən <laughs> bilmirdim. Qürüb oxuyandan sonra gördüm siyasiat falan da elə şeylər baş verici. Özüm də dəhşətə gəlirəm ki, mənə heç uyğun bir ixtisas deyil də bu. Və yenə də 4 il səbrimi sıxdım, oxudum. Sonra əskerliyə getdim. Əskerliyimdən gələndən sonra dedim, artıq mən öz istədimə eləyəcəm. Qarşı yəni mələk aldığınız mələk. təhsil sizə bu işdə heçyrinə kömək eləyir, nə məna olur, düzdürmü? Kömək eləyir, amma sizin gəliriniz ki... sırf aldığınız təhsildən kənardır də? Bəli, əlbəttə. Sizdə də elədir? Bəli, mən Azərbaycan dil ədəbiyyat müəllimiyəm, bitirmişəm sabah qruplarında. Necə ironikdir. Həmdə deyir bu qız niyə belə danışır, amma Azərbaycan dil ədəbiyyat müəlliməsəm əsasında. Sabah qruplarını bitirmişəm, 642 balla daxil olmuşdum. Mən də indiyə sənətə, eyni İtaliyasında yaşayırmışıq. Mən də indiyə sənət yazmaq istirdim. Atam dedi ki, bəs bu boyda ballan, incə sənət yazma, həm spendiyən yaxşı olacaq. Mən vaxtda 300 manat yaxın spendiya alırdım. Gənc mənim təqəddüd alırdım. Həmişə nəsərim bərəkətli idi. Bilmirəm niyə. Ata dedi ki, orani yazma, bunu oxu, sonra nə olursan ol. Ona oxudum, diplomu aldım. Ondan sonra indi çox sevinirlər. Həqiqətən arxamdadılar və ən çox da anam G-dən kimi olaraq ancaq mənə başdırıram. Salamat. Munisus, Munisus gəldi, Munisus gəldi. Munisi də tanımasalar belə üzdən əyani olaraq çox sevirlər. Həqiqətən çox xoş vaxtdır. Yəni mənim bu işə girişməyimə 6 ayda artıq deyirlər ki, axırközünü tapdın, yəni. Bu, onlara gedəndə deyəndə ayrı yaşayırsınız, hə? Bəl, siz? Bəli, mən ayrı yaşayıram. Ə, eviniz özünüz almısınız? Mənim ə, öz evim ayrıdır, sadəcə mən kirayədə qalıram. Öz evimiz var. Öz evimizdə olardı, mən kirayə ayrıca yaşayım. Yəni siz qazandığınız puldan özünüz, siz də kirayə qararsınız? Bəli. Hə. Kirayə pulunu ödəyə bilirsiz? Bəli. Başqa-başqa nə edə bilərsiniz? Nə imkan verir? Qazancınız? Başqa indi ağlımızda var ki, gələcəkdə bir şey eləyək, yəni ortaq bir şey eləyək. Onun haqqında danışacağıq. Mən istəyirəm bilim ki, bu sosial şəbəkələrdən sizə nə qazandırır? Hə. Evin kirasını verə bilirsiz? Ən baş ala bilirsiz? Mən istəyirsiz deyim sizə hamısına. Hə. Evin kirasını tam olaraq ödəyə bilərəm. Lüks bir evdə qalıram. Hə, lüks deyil o gördüyünüz ev deyindir. Lüksə köçəcəm. O da pis deyil əslində, 3 otaqlı, böyükdür, 120 kvadratdır, hər yerində soyuducu. Qapıdan girəndə sağda soyuducu. Bəli, soyuducu. <laughs> o evi hamı sevirələr. Mən nəyə görə hal-hazırda ev, almam, ev almamanı qarşıyam? Şey. Bəli. Çünki məsəl üçün deyirsizsa, neçə aydır izləyirsiniz və artıq bilirsiniz ki, qapıdan girəndə orada bir soyuducu var. Adam üşə benzir, özüm belə benzdim ki, artıq hər yerində çəkmişik də. İndi nizamdə daha böyük bir evə köçürəm, 200 kvadratlıq bir evə köçürəm və orada daha wow bir çəkilişlər olacaq və o insana zövq verəcək. 10 pul oynaya bilirəm tam olaraq. Bütün kommunal xərclərimi istədim hər yerə gəzə bilirəm. Paltar ayda 2-3 dəfə gəlir. Türkiyədən Trendyol vasitəsilə gətirəm artıq buna hamı bilir. İstədim hər yerə gedə bilirəm, hər şeydə bilirəm. Yəni, yəni sizə yəni. kənardan bir dəstəyə yoxdur da, valideyniniz filan, heç kim sizə də kömək e, eləmir. Məni askərliykdən gələndən sonra olubdu bir müddət. Çünki işsiz idim. Ee işdə necə idi? Yəni Dönərxana işinə girdim, biznes qurmaq istədim. Bir 3-4 ay Bakı Dövlətinin Bakı Dövlət Universitetinin yanında idi. Bir 3-4 ay işlətdim dönərxananı. Bir də gördüm ki, yaxşı da gedirdi iş. Bir də gördüm, bir burada da bir dönərxana açdılar, burada da açdılar, burada da açdılar. O bizdə elə də axı kimsə biraz qazandığın kimi gərilər onun ətrafını tuturlar. Elə oldu, gördüm artıq sərf eləmir, rəqabətə tapa bilmirəm. Elə ora orda da çıxdım. Sonra iş axtardım mühafizə işləmək qərarına gəldim ki, axşamlar mühafizədə olun, gündüzlər də öz yaradıcılığımla məşğul olum. Mühafizəyə də getdim. Mühafizənin də maaşı da 450, 400, belə absurd bir şeylərdə. Yəni baxırsan ki, bununla nəyinə məcəh olar. Ali təhsildə hmm, istədilər orada. Tə hə? Və soruşurlar, istədilər. Bəli, getmişdim bir adın çəkməyə səbəblə bir mühafizə şirkətinə getmişdim, çox tanınmış şirkətdir. Getdim, hə, təhsilin nədir, rəhbərliklə görüşdüm, deyirəm ali Qarankı təmsən deyirəm Bakı Dövlət Universitetinin belə vay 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 belə özlə də dəhşətə gəl bizim gənclər falan. Orada da işlədim bir müddət. Görünür ki, sadəcə vaxtım gedir. Yəni orada işləyib o pulu qazanınca işləməyib evdə oturaraq qazanmanın yollarını axtarmaq daha məntiqlidir. Mən də bu yolu seçdim və 2 ildə qazanmanın yollarını axtarmışam. 2 ildən sonra. 2 ildən sonra da, yəni işdə. Yəni hə, bir-biriniz üçün uğur olmuşuz da? Hə? Aha, hə. hə. bəli, onu hamı deyir. Əsas sual tamazaşçı üçün. Evlisiniz, sevgilisiniz? Yox. Yox. <laughs> yox. <laughs> yox. Yox. <laughs> yox. yox. Yox heçsən, aramızda heç bir şey yoxdur ola da bilməz. Çünki bahana deyilər, yaraşırsınız. Bir-birimizin qətiyyən tipi deyilik. Yəni mənim xoşuma gələn oğlanların tipi tam fərqlidir. Onun isin xoşuya gələn qız tipi tam fərqlidir. Onun zaten həyatında başqa var kimi idi, bilmirəm, hal-hazırda onun danışarıq, bilmirəm. Mən bilən elə idi, bilmirəm dəqiq nə var nə yox. Yəni tam fərqli fərqli bir insanlarıq. Yəni həm də ki, real həyatda sözümüz o qədər tutmur sözün açılı. Yəni fikirlərimiz çox biraz fərqlidir. Mən biraz nə kimi ayrı-ayrı fikir olur. Mən tam mental deyiləm. Yəni yarısı deyək, mentallığa yaxın biriyəm. E, yəni Aysel xanım da biraz mən tam Avropa bələdiyyətində sayğılı bir insanam və mənim qruqum da çox belə. Nəzətdə Avropa xalqı insanlardır. Munisus bəyəndisində biraz səhv şey olduğu üçün e, mentalitetim bir parıq ifadə var ordan. Munisusla Korus. Amma Munisus, hə, də munisus də. biraz nan Korus olduğu üçün onunla biraz əlaqə etmək səhv e, şey olur. Mən də onun haqqında olan bütün fikirlərimi videolarda yazıb deyirəm. Çoxla Korus. Əslində üçün. insanlarda qınamaq olmaz. Yəni insanların bir gördükləri var, bir var, görə bilmədikləri bu reallıqdır. Bir də var, görmək istədikləri. Biz onların elə bir görmək istədikləri, istəyirlər ki, bir yerdə olaq, varsa evli olsun, bunlar evli olsun, onu görmək istəyirlər. O da nəyə görədir? Videolardan emosiyalara qapılırlar. Yəni o qədər bağlanırlar ki, videolara, hə, bunlar evli olsa qəşəng ya, olar. Mən özüm də elə film olur ki, izləyirəm, orada qəhrəman məsələn ölür və ya nəsə baxırsan ki, baş rolda gedənlər bir bir-birinə çox yalaşırdıysan, ay da bunlar evli olardı falan. Amma reallıq var da, reallığı inkar eləməyin olmaz. Siz ikiniz öz-özü başrol oynad hiss eləyirsiz? Videolarımızda bəli. Mən həyatımda da hər yerdə başroldayam. Sən bilmirəm, məncə. Sizi izləyən kütlə necədir? Hansı yaşlı, hansı sosial statusdadır? Hər yaş qrupundan var demək olar. Hər sosial ya yaşlı, hə, yaşlı nəsildə var. Nəyə görə? Çünki Tarkovya bir yerdə çıxır, məsələn. Ə, gəzəndə görürsüz ki, yaşlı xanım yaxınlaşıbdı. A mən sizi izləyirəm, evdə nəvələrim də izləyir, mən özüm də izləyirəm sizi. Və ardınca da həmişəki sual. Sevgilisiz, evlisiz, nişanlısınız. O sualları verirlər. Bə çoxu Ona yox, sual görəm. vermir. Deyir, Allah xoş vaxt eləsin, uşaq nə vaxtdır falan. Uşaq nə vaxt olacaq? Hətta biri mənə yazmışdı ki, sizin bəs qızınız var. Dedim, bir dənə qızım yoxdur, üçdən qızım Hı -hı. var. Həssə saf məlumat veriblər ə bu deyəsdir də deyilsizmiş. Siz sevgili deyilsiniz. Onda mən sizi izləməyəcəm daha. Həm followdan çıxanlar olur. Ya belə belə emosiyalara Hətta. qapılan insanlar var bə. Sosial şəbəkələr cəmiyyətimizə nəyi qazandırdı? Məncə sosial şəbəkələr bizim cəmiyyətimizə müsbət nəsə qazandırmır. Və vaxt da mənfi nəsə eləmir. Cəmiyyət nədirsə, zaten sosial şəbəkənin içindədir və müsbət və ya mənfi heç bir şey yoxdur. Amma mənfi tərəfə daha çox bəzi şeylər ola bilər ki, bu Nə bir meqa qalardı, Warzacon aləmi mi deyək? Nə Onlar bilmək, da oradadır, belə. Onlar da ordadılar. Bu gün bir dənə uşağı döyüblər ki, ağdaşdan sənin yerlərin Munisus. Bu gün bir dənə uşağı döyüblər ki, bəs ağdaşlardan üzr istəyin. Niyə üzr istəsin bu uşaq yazıq? Nə 10-15 4-5, yox 10-15 olar bir uşağı, bir dənə uşağı qoyublar arıya şirləyirlər ki, ağdaşlardan üzr istə. Yəni bu əslində Necə bir şeydir deyəsən, çox üzr istəmə videoları viral oldu. Buna görə artıq cəmiyyətin bütün təbəqələri elə fikirləşir ki, qarşısındakı nəsə bir səhv eləsə, onu tutub şaparlığım üzr istətməsin zorla. Bu da əslində kimlərin günahıdır, dəy onu bilmirəm, amma ki düzgün bir şey deyildi. Çünki uşaqlar sosial şəbəkə uşaqları daha çox yansıyır. Həm ailə, həm də sosial şəbəkə. Əvvəl bir də ailə təsir eləyirdi, indi sosialdan gördükləri də təsir eləyir. Bir də mənfi tərəfdən nədir? ən pisə, ən çox da Instagramda. Bu hamını ə, belə deyək də əhadəsini alıb. O məndən daha yaxşı yaşayır. Məsəl üçün göstərişdi, giririk bəli, göstərişdir. Giririk, baxırıq ki, məsəl üçün elə mən özüm və yaxud da kimsə. A, kimsədən müsahibət edirəm. Mən gedirəm məsələn üçün də. Əvvəllər də girdim. Bu hər gün bir restorandadır. Hər gün ölkənin bir tərəfindədir. Başqa ölkəyə gedir, gəlir. Bahalı maşında, bahalı paltarda, bahalı insanlarla oturub, a, Bu necə bir insan olur, mən olmuram. Amma heç kim onun kadr arxasını görmür. Həm elə bilər ki, bütün videobloggerlər, nə bilmək, evaneylər o, bu hamı bomba yaşayır. Heç kimin bir dənə dərdi yoxdur. E, otururuq evdə. O gün bir mənə yazmış ki, varlısız dedim, hə, bütün günü dollar qatdalayırıq. Və e, dollara və qatdalayırıq. Şkafda dollar əlindən yer qalmayıb. Yəni xaldən ki açırım, üstümə dollar tökülür. Həm həqiqətən elə bilər ki, tək viz yox, biz hələ indi başlamışıq da, elə illə dan bu işlə məşğul olan, milyonlarla izlədici olan insanlar var. Həmələ belə onların heç bir dərdi yoxdur və özlərinə depressiya düşürlər ki, onun mənə nə artığıdır ki, o elə yaşasın. Mən bu gün məsələn makaron yeyim. Elə bilər ki, həmin insana heç vaxt makaron yemir, hər gün ancaq stek yer. Mən bu cəhətdən biraz pisdir ki, insanlar depressiyaya düşür və intihar halları falan çoxalır. İnsanların aqressiyası çoxalır. Amma insanlar bir şeyə başa düşmür ki, O insan o pilləyə çatana qədər nə qədər qurbanlar verib, neçə illər keçib, nə qədər çalışıb, bəlkə ondan da pis günlər görüb bu insan yaşadığını. Ham istəyir ki, elə sosial şəbəkədə necədirsə, kinolarda necədirsə, elə kimnəsə tosquşsun, varlı bir dən oğlanla evlənsin, gəcim lidada yaşasın. Yəni bu dəqiqə mən digərlərin boşanmalarının səbəbindən biri sosial cəmiyyətdir. Bəli, 100%. Nəyə görə göstəriş? Belə bir şey var. Məsələn, o bir ara karantin vaxtı çıxmışdı ortaya ə onlayn şəkildə müzakirə aparırdı da bu işlə ilə əlaqə heç kim işə getmirdi. Orda nə edirdilər? Qalso taxırla penzayə geyinirdilər. Aşağı shotinə zaddan otururdular. Yəni üzdə görünən amma qal kostyumda olan forması idi. Bu da onun kimi bir şeydir. Yəni üzdə kimsə restoranda bir şəkil paylaşır. Nə bilim harasa gedir, onun videosunu paylaşır. Baxınlar ki, bu hər gün bir restoranda bu imkanlıdır, bu qəşəng qazan sosial şəbəkələrdə və ıı, xanımlar da çoxsu onu izleyir, istərsəmiz psixoloji təzyiq olur. Onlar, yəni düşünürlər ki, bu yaşayırsa mən neyindirəm? Baxırlar elə başa düşür. Əvvəllər də deyirəm ki, görsən, istərsəmiz ha, erillərinə qarşı bir soyqanlıq yaranır, soyuyurlar falan. Artıq bunlar da istədilər ki, gəlsinlər cəmiyal şəbəkə bu yaxınlarda. Qadınlara daha çox təsir elir. Bəli, bəli qadınlara daha çox təsir elir. Yəni belə deyilmi? Azərbaycanda ıı, bir biznes qurub qadınları or ora cəlb etmək daha rahatdır nəinki kişiləri. Yənica, amma məsələn elə şeylər var ki, ə, mən öz ətrafımda da var da. O gün bir yaxınım deyildi mənə ki, şeydir. Uşağını am aerobikaya aparmaq var, belə bir yer açılıb, nəsa. Uşaq məsələn hələ uşağın 5 yaşı var, 6 yaşı var, yəni ehtiyacı yoxdur. Yəni onu niyə aerobikaya aparasan? Bu da sosial şəbəkənin gücünədir. A orada paylaşırlar videolar falan, bütün uşaqlar gəlibdi falan. Valideynə də təzyiq qoyur istəyir ki, uşağını aparsın ora. O uşaqlardan geri Əsindir qalmasın. Gəl <laughs> geri qalmasın. Hı, evet. Yəni biraz mənasız şeylər var da, baxırsınız ki, yəni buna hələ ehtiyac yoxdur. Hələ indi bu dəqiqə ona ehtiyac yoxdur uşağın yaşına görə. Belə Mən şeylər. Mən uşağın yaşı, sən maddi tərəfi tutursan, həm də ki, maddi olaraq həmin ailəni çünki bilirəm Kimlər də hə, şəfqət gedirsən? Doğru, yəni bir tərəf şəfqət hə. var. Yəni 10 minin varsa elə o şeyi necə istəsən. Yaxşı tərəfi varmı? Bəli, bəli, yaxşı tərəfi var. Niyə yoxdur ki? Məsələn, kiməsə yardım lazım olur. E, yəni asan da o yardımı yığmaq, təbii ki, sui-istifadə eləmədən. E, yəni vicdanlı adamlar var ki, yəni nəsə yığırlar pul, ya ərzaq falan həmin insanı tamnəlilər. Yəni bu tərəfi var, yaxşı. Yəni bayaq dediyim kimi istedadlı adam da ortaya çıxa bilmir. Sosial şəbəkə vasitəsilə ortaya çıxır. Yəni belə şeylər var. Pis tərəfi odur ki, yəni biz də uşaq olmuşuq. Deyək 15-16 yaşımız olanda dəliqanlıq etmişik. Əlimizdə bıçaq, ya yəni, nə bilim, nəsə. Onu çəkib biz də həmin vaxtı sosial şəbəkəyə qoysaydıq, bizi də pis tanıyardılar. Ki bu belə gəncdir, bu belə uşaqdır. Yəni psiyerdilər, müzakirə obyekti olardıq. İndi tə... sadəcə indi hər şey çıxır sosial şəbəkəyə. Yəni kim nəyə çəkir, qorur sosial şəbəkəyə budur. İndi elə təsirat yaranmır ki, əslində nə öyrənirsən təhsil almağı, nə öyrənirsən hər hansı bir peşəni mükəmməl öyrənməyi. Elə bir dənə bloqerliklə deyək ki, məsəl üçün və yaxud da ki, nə sə bir dənə video çək, partdada çıxsan o ilə. Təhsil nəyə lazımdır? On diyə də edim mən. Xeyr, xeyr, et, razı mən, deyiləm bu söhbətdən. Hə? Çünki bloqer olmaq birinci asan məsələdir. Məsəl üçün vardı Məhəmməd Dəniz var, çıxmışdı o vaxtdan. Hamı tanıyır, düzdürmü? Amma hamı söyür. Adam illərdir var, 50 min abunə ol tərəfə çıxmır, amma bütün Azərbaycan tanıyır. Yəni o bloqer sayılmır. Yəni o nə çəkə bilər, nə edə bilər, təsiri var, yoxdur, bilmirəm. Yəni tozu zəngilanını deyirəm bir adam var, yazığı xəstədir onu qoyublar ariyada, yəni nə təhsili yoxdur, nə bir şey yoxdur. Lap olsun sağlam bir şəxs, təhsil almayıb. Yəni vlogger olmaq üçün də ən azı biraz savat lazımdır. Bizim bloggerlarımızın hamısını mən tanıyıram. Siz dütkülər olsun, falan filan. Qəşəng dildə bilirlər, gözəl yerləri bitiriblər, jurnalist olanı var, həkim olanı var, kosmetoloq olanı var. Hamısının öz peşəsi var, öz işində uğurlu insanlardır. Yoldan keçən insanı heç kim bir də bloqerən hamısı da durub biz məsəl üçün hamını bloqer kimi də qəbul edə bilmərik axı. Məsəl üçün eləsi var ki, bu canlı yayım açır, bayaq dediyim söhbət. O bloqer deyil ki, o savatsız bir insanlar var bəzən deyirəm amma o oralçı pul qazanır amma bloqer deyə bilmir. Lap video çəksin, heç kim onu bloqer deyə bilməyəcək. Ham deyir ki, ha, canlı yayımda ağzını danışığını itirən insandən daha pis sözlər. Bu o deyil yani. Təhsil hər halda vacibdir. Vacibdir? Ə, təhsil gözəl şeydir. Ə, yəni hamı təhsil almalıdır bu heç. Yəni alsa gözəl olar. Burda əsas məsələ odur ki, mənim uşaqlıqdan arzum məsələn reissor olmaq olub və yaxud nə isə incəsənət də oxumaq olubdu. Bu mənim uşaqlıqdan gələn arzumdur. Özümü dərk eləyəndən. Və mən o yola çatmaq üçün yəni müəyyən yollardan keçmişəm. Adamda var ki, məsələn baxır ki, Məsələn 18 yaşı var, 20 yaşı var, artıq özünü tapıb da özünü dərk eləyir. Məsələn baxır ki, Flancheş video çəkir, pul qazanır, mən də gedim çəkim. Ha hə, bu artıq məqsəd deyil. Ha hə, kimsə pul qazanır buradan, mən də gedim. O sosial şəbəkənin bu yönü biraz pisdir. Artıq təhsildə fikirləşmir heç kim, yəni fikirləşir ki, mən də bunun kimi video bloqer olmaq istəyirəm, mən bu influencer olmaq istəyirəm belə. Yəni bunların üşə uşaqlıqdan arzusu deyil o. İndi açıqən deyək mən... də, siz məmüllüyü oxumasaydınız, siz də politologiyanı oxumasaydınız. İndi qazandığınızı, əl qazanmayacaqdınızmı və indiki populyarlığınızı əldə edə bilməyəcəkdinizmi? Mən indi orada, məsəl üçün mən ilk, ikinci qrup ə, kursda, artıq mən orada Bakı Dövlətdə çox sağ olsun da İradə xanım vardı, səbək qruplarının rəhbəri, bizə şərait yaradıb, biz orada teatr qurduq, tamaşa. Anje rolunu oynadım. İlyas Əfəndiyevin məhv olmuş günlər əsəri var idi, baş rollardan biri idi, üç baş rollardan biri. Anje o qədər gözəl oynadım ki, dekanlar belə 3 başvuru, ikisi çıxdı, heç kim ayağa durmadı. Mən çıxanda hamı ayaq üstə oldu. Nə qədər insan yazdı. Çünki mən şəraiti insan öz düşdüyü şəraiti özünə uyğunlaşdırmalıdır. Mən til ədəbiyyat oxumama peşman deyirəm. Mən onu oxumasaydım bu gün o senanı yaza bilməzdim. O tərzdə yaza bilməzdik, yəni o senanı. Bu gün mən o senanı yazıram, çox gözəl inşə yazdığım üçündür vaxtında, yaxşı öyrəndiyim üçündür, çoxlu ədəbiyyat kitabları oxuduğum üçündür. Bu da müəllimlərim sayəsində onlayn təhsildən söhbət gedir. Ali məktəbdə. təhsildə də etmişəm də onlar ədəbiyyatın çoxunu elə ali təh bizə oxudublar. Bizi gəzdiriblər, bizi çox gözəl. Yəni Bakı Dövlətinin sabah qrupları tam ayrı idi və bizi o qədər yerə muзейlər olsun, sərgilər, tamaşalar. Yaxşı çox olmuşam, yəni heç peşman deyiləm oxuduğuma. Yəni orada muzeylər, sərgilər, məsəl... tamaşalar, bütün bəsli əslində aidiyyəti yoxdur. Sadəcə olaraq, olaraq dünya görüşünü əldə etməkdə. Bəli, bəli. Amma mənim müəllimlərim ora aparmasaydı, mən durub ora heç bir gənc özü öz başına getmir tamaşaya baxmağa və yaxud da ki, muzeyə Yəni daha başqa yerə gedərdim, bowling oynamağa, kafeyə, restorana. Ee, i̇nsanların yönləndirilməsi. Müəllimlərimiz bizimlə orada daha çox bizi yönləndirirdilər yaxşı tərəfə. Və bu da həyatımda bir rol oynadı. Düzdür, oxumurdum amma mənim ailəmin əslə günahı var idi ki, incə sənət oxumadım, dil ədəbiyyatı oxudum. Incə sənətin diplomunu bitsəydim hal-hazırda daha çox bəhkədə xeyirə olardı. Bilmirəm, nə ilə düşünürsüz. <laughs> Yo, tə, diplom mən şəxsən diplomla olmanın çox şadam, yəni ki, diplomum var, həm də bu siyasi çıxışlarımda oxuduğum üçün bilirəm. Bəzən mənə deyirlər ki, sən nə bilirsən, siyasət nədir? Deyirəm, mən ixtisasım da, yəni oxumuşam, bilirəm, ona görə də danışıram. Burda bir başqa məsələ də var ki, e, gəl etiraf edək, e, kimsə orta məktəbi oxuyanda qarşısına qoyduğu məqsəd, məsələn, mən filan sahəni oxuyacam, öz valideynlərindən məsləhət dəşənlər var və aldım indi məsləhət görürük bu sahəni oxu burada sən pul qazanacaqsan. Yəni iş var, iş çoxdur. Yəni elələr var ki, buna görə oxuyur universitetə. Yəni mən elə insanların məqsədi olmadığını düşünürəm. Kəmən buradan pul qazanmaq üçün bu ixtisasa yiyələnm, pul qazanım. Amma elə adam da var ki, yəni bu ixtisası həqiqətən sevir. Yəni pul ən birinci düşündüyü odur ki, mən bu ixtisasa yiyələnm, bunun sahibi olum. Mən bunu sevirəm. Məsələn, deyək ki, psixoloq olmaq istəyirəm o quran psixoloq oluram falan. Elə adam da var ki, deyir ki, "A bu sahəni oxusan, mən burdan diplom alsam, yer falan yerdə işləyə bilərəm." Əslində Elə bu işləşir. doğru deyil, doğru yanaşma deyil ki, insanlar hamı maddi rifahını güdür və düşünür Amma ki, ki aldığım təhsil mənə e, kifayət qədər e, belə deyətə sosial imkanlar təqdim edir. Bu eləsin. mənfi cəhət nədir mən sizə deyim. Əgər birinci o insan arzusu deyilsə, o sənətə sahib olmaq, maddi tərəfi düşünürsə, Səbəb oynasan, məsələn, deyək ki, indi işləyir, həmin işində 600 manatdan 1000 manat maaş var. Və baxır ki, TikTok-da kimsə oturur, canlısını açır, oturduğu yerdən məndən çox qazanır. Mən gəlirəm, məsələn, 12 saat işləyirəm, bu qədər maaş alıram. Bu adam 2 saat oturur günə 1 saat və bu qədər məndən çox qazanır. Və o insan istəsizəmiz ağlı qarışır. Yox, artıq o deyil. Biz əslində, mən bunu demək istəyirəm. Əslində miqası biraz böyütsək, yaxşı pul qazandıran sahələr hansıdır Azərbaycan da? Deyək ki, IT sektorudur. Hə. Bəli. IT sektorunda işləyən insanlar kifayət qədər yaxşı e, pul qazananlar, onlar da onun təhsilini alıblar. Sabah düşünmürəm ki, hansısa IT e, mütəxəssisi dursun, getsin, bloqer olsun. Çünki o düşünüb, əvvəlcədən götür-qoy elib ki, hə, bax bu IT qəşəng inkişaf eləyir və mən bu sahəyə gəlib pul qazanıb layiqli həyat tərzi sürmək istəyirəm də. IT-nin ən çox qazandığı məşəqət ola bilər. Maksim. O, təxmin etmirəm heç. 4-5 6000 1000. Ən deyək, çox mənə lazım. Azərbaycan üçün yaşamaqda, yaşamaq üçün, yəni Azərbaycanda yaşamaq üçün belə. Mən heç kimi o maaşı qənaət eləyə bilməz, amma istəyir ki, artsın. Daha çox. Daha çox qazanım. Hamı istəyir ki, bu hə, gündən daha çox qazansın. Hə, təbii ki. Amma deyək ki, növbəti illərində 4-5 min qazanca çatmaq üçün üst seçir o peşənə. Pulunu düşünərək işinin, peşəsinin perspektivini düşünərək. Yox, əgər məsəl üçün mənim həvəsim var müəllimliyə, gəl müəllimliyə oxuyum, amma onun da maaşı bu qədərdir, onun da qazancı bu qədərdir. Həvəslə deyil, insanlar peşəni artıq son vaxtlarda ağıl ağılla mən, və perspektivi ilə seçirlər. Və indi məncə hazırki dövrdə, yəni necə hesab edirsiniz? Hazırki dövrdə diplom əhəmiylidirmi? ali təhsil diplomu. Məncə hə, mən istəyirəm ki, mənim ətrafımda öz ə, belə deyək də ixtisasında işləməsə belə universitet görmüş, rəmen universitetə getmiş bir insanlar olsun. Çünki nəsiz mən o fərqi görürəm. Sür sosial ortam üçün. Sosial ortamımda mən heç bir vaxt, məsəl üçün xanım dostlarım var da, istəmirəm ki, oxumamış insanın bir ortamda olum. İnanırsan, onların danışıq tərzindən o deyəyiisə deyirəm. Yəni bu insan salatsızdır. Bu insan acı gözdür, nə bir. Hamsı demirəm amma ha, şeylərimi mən öz sosial çevrədən söhbət edirəm. Yəni səf anlamasın. Oxu elə oxumayan təhsil almayan insanlar var ki, mənim məsələn öz mamam təhsil almayıb amma oturub bu dəqiqə mənə dərs deyər. İndi olmayıb də imkan olmayıb, nəsa olmuyor, amma çox oxuyub. Amma bu o demək deyil ki, o acı gözdür və yax da başqa. Öz sosial çevr çevrəmdə bu dəqiqə üçün mənim təcrübələrimə əsasən oxumayan özü istəyərək maddi tərəflərə o tərəfə qoyuram. İstəmir də deyir ki, belə bir tif var, boş ver, oxumaq nədir, nəyinsən oxumağı, deyən xanımlar ətrafımda. Həm şənəsə daha problemli insanlar olub, daha qeyri-etik danışan, hərəkətlər edən və həyatı ancaq belə deyək, kimlənsə aslı olan bir dənə varlı ər tapım, özümü ona sırayım belə bir yaşım deyən insanlar olub. Amma demirəm ki, təbii ki, hamısı belədir, təbii ki, yox. Sizcə belədir? Diplom yaxşıdır nəyə görə? Məndəyim. Yəni bir tərəfdən baxsaq, bu sosial şəbəkədə necə deyək, yəni müvəqqəti bir şey kimi saymaq olurlar da. Yəni ömrün axırına kimi Buradan pul qazanacağam. Yəni nə vaxtsa politoloq işləyəcəyinizə düşünürsünüz? Paletoloq işləyəcəm. Yəni garantiyada diplomdur. Yəni nə vaxtsa gedib işimin sahibi ola bilərəm, işləyə bilərəm. Yəni bu biraz çünki sosial şəbəkə bu gün məsələn deyək ki, da oldu belə olmaq bütün sosial şəbəkələr bağlandı. Gəl onda bir dən özümüzə baxaq görək kim. Yəni hardan qazanacaq bu? danışmışdı ağa dönək. Yəni diplom yanımızda olmaq artıq, yəni alt təsirli olmağımız ən belə son halda gedib nəsə bir işin qrupundan yapışa bilərik. Siz bayaq ə, xanımlardan danışdınız ki, varlı ər tapmaq O problem Azərbaycanda hələ də belə itidir. O dəhşət dərəcədə. Mən hansı xanımla belə deyim münasibət qursamsa, onun 100%i, yəni bu Azərbaycan xanımlarına şamil deyil, mənim ətrafıma çıxan xanım, bəlkə mənim bəxtim yoxdur, elə xanımlar çıxır qarşıma, heç kim səhv anlamasın. Thomson söhbəti budur ki, ər tapmasalar belə varlı birini tapıb, varlı bir sevgilini tapıb onla bir yerdə. Heç kim istəmir ki öz ayağı üstən dursun. Məsəl üçün mənə kommentlər gəlir ki, "A Munisin hamı yerə bilər axı evliy. Munisin pulun xərçidir, Munisin kargo, kargolar gəlir, Munisin kartı, nə bilim, da onların dediyi tərzdə, bizim Mələddin Munisin pulu qalmadı." Amma bilmirlər ki, Bu həyatda ancaq özüm özümə xərcləyirəm və özüm qazanıram pulu. Və mən həmişə şey istəyirəm ki bütün xanımlar heç bir kişidən ası olmasınlar. Bir də Kinovari idi o vaxtın kinosunda Yaprak tökümü Hə. Bu aralara ona baxıram, orda bəzi ssenarilər var, onları çıxartmağa çalışıram. Bəzi yerlərdə müşahidə edirəm. Orda məsəl üçün qızlar niyə o vəziyyətə qalırlar? Çünki ailələri birincisi çox sıxır, ailə baskısı olur ki, bu Azərbaycanın ən birinci problemidir. Nəyə olmaz deyirlərsə, o qızlar giyib ona eləyirlər. Nə ikincisində ki, anaları da ki, onlar acqöz böyüdür. Varlı ərtab, maşallah filan kəsin nəvrin qızı varlı biri ilə evləndi. Bu varlı dövlət heç kim demir ki, oxu öz ağının üstündə dur, varlı ol. Kosan, sən kimsə sənin aslı olsa, sən niyə hansısa oğlanla, kişidən aslı ola sanki? Amma bu şiirlər əslinə sərf eləyir bəzi kişilərə. Sərf eləyir? Sə ona yox, ona məncə o oğlan. Yox, mən qa ə, qadının işləməyin əleyhinə deyiləm. Yəni hər bir qadın sənə sahibi olsa, bu pis deyil. Nə görsən, nə təsirlənməsin, şey getsin, gəl. Məlumlik yəni bizə də nədir, nə də sənə sahibi, yəni ailə münasibətlərinə zərər gətirməyəcək bir sənətə. Onlar həm sənətdədir. Hə, yəni var da elə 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 sənətdədir. Belə suallar nə hə. isə. Kiylər, yəni ona belə qadağa qoyur. Yəni bu sənətə gedə bilər, o sənətə gedə bilməz. Belə bir şey eşitmişdim. Həkimlər haqqında ə, bir qadın qayıdıb demişdi ki, mən oğluma həkim qız almaram. Üzə almaram, icazə vermə, evlənməsin falan filan yox. Almaram. Niyə almarsan? Çünki o həkimdir. Onun yanına kişi pasiyent də gələcək nə diş həkimidir, dişi ikişi gəlib ağzını açacaq onun yanında. Yəni bizim cəmiyyətin təfəkkürü biz elə bilmirik ki, sosial şəbəkədə biz açıq geyinə bilirsə, açıq yoxsa normaldan yəni yayıdır. İstədiyimiz kimi geyinə bilirsə Azərbaycan artıq müasirdir. Yəni belə bir söhbət yoxdur. Azərbaycan hələ də 3-cü dünyadır. Yox, on nəzərdə tutmuram. Məsələn, gə belə götürək. Hansı aktyor, aktrisa bu dəqiqə məsəl öbrün axırına kimi ailəsi ideal səviyyədə davam edir. Bir Azərbaycanda hamı Yo, mənim mən, mən, daha çoxdur. Bu da. Yo, mən məsələn ata-ana müəllimlər ikisi də eyni ixtisasın sahibidir. İdealın nisfətləri? Bəli, idealdır. Hal-hazırdır, yəni bir yerdədirlər. Halaldır onda. Məsələn, Zeynəb xanım 70 hal yaşı, yəni o, sadəcə bizsiz mən Pəkdən nə edirəm? Tüxdən elə elə şeylər var ki, yəni gəlin bunu qəbul eləyək, bunu biz dana bilmərik. Elə sahələr var ki, qadın üçün daha problemdir. Və biz bunu deyə bilmərik ki, biz bu qonağı gətirəcək, hamsını məhv eləyəcək, qadın gedəcək, bu işdə işləyəcək, aktyor, aktrisa olacaq falan, həm də ideal bir ailə həyatı olacaq. Yəni birincisə etməlisən, aktris olsansa ideal həyat, ailə həyatını unutmalısan. O mümkündür. Yəni bunu qəbul eləyə bilmir çox qadınlar, amma bu belədir. Qazanır. Sizin videolarınız standart Azərbaycanlıya hesablanmış videolardır. Sıravi Azərbaycanlıya hesablanmış videodur, videolardır. Kiməndən indi sizinlə danışanda mən başa düşürəm ki siz tam olaraq o çəkdiyiniz video deyilsiz. Onun artıq siz ondan, ondan böyüksüz. Düşünərək çəkirsiz. Əslində düşünərək yaşayırsınız, amma sanki düşünməyərək çəkirsiz. Çünki videolarınızın içində bir sosial ə, ismarış yoxdur. Qadınlara və kişilərə sosial ismarışlardan başqa məsəl üçün Munist danışır, Aysel Tondror və şərh edir ki, məsəl üçün kişilər sizi aldatmaq istəyəndə əllinin içini gizlədir ki, faktda deyil əslində o ə daha məzmunlu videolara keçmək istəyirsinizmi? Belə bir söz deyim, mən deməzdim, çünki bizim videolarda məsələn, yenə deyirəm, məni mental kimi tanıyırlar. Məsələn, bizim videolarda mən o şəxsanı onu göstərirəm. Mənim öz izlədiyim var. Ailə ilə videolarda göstərirəm ki, yəni kişinin qadına kömək eləməsi heç də pis bir şey deyil. Vağiyam vaxtlarda kişi qadına kömək edə bilər, qab da yuyə bilər, evdə təmizləyə bilər, yemək də bişirə bilər. Yəni o tələbəlik həyatında həmişə elədiyimiz şeylərdir. Özümüz tək eləmişik. Yəni düşünürəm ki, bu fərqli bir şeydir. Çünki düşünürlər o dəqiq mənasını demək ki, bu kişi deyillər, həm də orada yazırlar nə qədər şeyə Mən də demək istəyirəm ki, yəni demirəm ki, qadın divanda otursun, kişi hər gün gətsin, yemək bişirsin, ev təmizləsin. Müəyyən vaxtlar var ki, yəni o vaxtlarda qadına kömək eləmək olar. Burada pis bir şey yoxdur. Bu istənilən halda qadın-kişi münasibətlərinə ismarıçıdır. Yox, belə bir şey Yox. var ki, bizdə baxdı dediyim kimi də çoxu evlilər də onun seçircə gənci olsun, qocası olsun, fərq yoxdur. Ayşə ilə Moniç süçütlüyü videoda necədir? Nə olursa olsun aralarında problem belə yaranırsa, ən belə bir-birinin əsəbləşsə belə, onlar nə bir-birinə təhqir eləmir, nə şiddətə məruz qalmır. Nənə bilimi aqressiv deyilər bir-birinə. Yəni onlar bir-birini sevirlər, onlar evlidirlər, onlar bir-birinə köməklirlər. Ən çətin momentdə belə bir yerdə olub çıxırlar oradan. Biz əslində onlarda sırf belə bir şey təbliğ eləmək istərik ki, yəni nə olursa olsun, çünki cəmiyyətimizdə qaldan şiddət dəhşəti dərəcədədədir. Hətta o videonun altında inanılmaz yazırlar ki, məsəl üçün orada ayin ceremoniyası gözlədirdi. Belə qadın olsa vurub başı nəzərəm, döyərəm, təpiyimin altına salaram. Berəsi mənim evimdə nəyinir? Bu iş görmürsə mən bunu niyə alım? Yəni biz baxlıq dəhşətəgərlik, yəni bu insanları tərbiyə etmək lazımdır belə videoların. Düzdür, o illər alası bir şeydir, amma göstərmək lazımdır ki, yəni Munis bunu Aserə qarşı etmir. Təbii ki, bundan görə Munisə medal vermək lazım deyil, olmalı olan odur. Aser də eyniylə öz balaca dünyaları var və öz ailələrini başqa bir şəxslər olmadan yaşayıb videoya çəkinlər də belə deyək onların gözündə. Və biz bunu göstərməyə çalışırıq ki, ailəvi dəyərləri qorumaq lazımdır yaxşı yöndə. Bir-birimizin qəlbini qırmadan, bir-birimizi incitmədən. Qaldı ki, sosial mövzulara Azərbaycanda biz məsələn komedik vloggerlik, video bloqerlik Biz bunu insanlar zaten o qədər var ki, problemləri, məsələn, gündə müdür üstünə qışqırır, müdürlə danalaşdılar, evdə danalaşdılar. Pul problemi, o bu. Heç olmasa bizə baxana biraz gülsünlər də, elə hər şeyin də içində sosial bir şey olması lazım, elə. Yəni indi hələlik siz öz missiyanızı burada görürsüz. Bəli, güldürmək istəyirik. Oke. Təbəssüm eləsinlər. İndən belə planlarınız varmı? Bəli. Nədir planınız? səndə. E, Ə e, əvvəla TikTok-a çəkirik 1 dəqiqəlik videolar və daha uzun videolar çəkmək istəyirik, məsələn, 5 dəqiqəlik, 10 dəqiqəlik YouTube formatında. YouTube-a e, getdik. Bəli, YouTube-a və daha siz bayaq qeyd elədiniz, daha çox sosial mesaj verən uzun formatlı videolar çəkmək istəyirik. Yəni əslində bu sizin fikrinizdə var. Bəli, bəl, bəl, bəli, var. Bəli. Aydındır. E. Film, e, qısa film demək yəni. Serial, hə. qısa serial. Qısa, qısa. videorolik belədir. Vain. Mä sä sun aisilla munis. Beyxanlısının belə deyib başına gələnləri, orada iki obrazda bunun qaynanası var, baldızları var, hə, nəvəsi də gətirəndə. Qohumlar, qohum bir tərəf qonşu var, padruqalar var. Bunlar bir o evdən çıxsınlar, Jovi görməkdən biz də bezdik. Bir küçəyə çıxsınlar, bir başqa evə köçsünə, bir restorana getsinlər. Daha daha fərqli formata gələcək Ayse Məmunis. Obrazlar çoxalacaq, TikTok-da yeniləcək. YouTube formatında artıq obrazlar çoxalacaq, ssenari böyüyəcək. Və orada artıq o dediyi sosial mesajlardır. Odu budu, artıq ora gələcək. Hər hansı bir ironik tərzdə biz Hı. onları da çatdıracağıq. Yəni cəmiyyət. Aysel Monist'dən də fərqli adlarda, fərqli insanlar kimi rol oynayacaq, yəni. Hı -hı. Olacaq elə videolar. Siz indi Azərbaycanın ən populyar bloqerlərindən birisiniz və çox baxılırsınız. Bu işin 5 il, 5 il, 10 ildən sonrası nə olacaq? 5 il onunla bilmirəm, sırf 2 ildə 1 milyon abunəni keçəcək, bütün səfərlərimiz bilmirəm. TikTok 1 ilə keçəcək. O heç TikTokda. Blogger, yəni üzüksün. o baxımdan soruşuram ki, bloggerlərin gələcəyi varmı? Hə, gələcəyi var, təbii ki. Əla mən də onu deyim, bizim tərəfdən o olacaq. Müqabilənmiz də var, menecerimiz də var, Instagram-a o cavab verir, yəni bizə yönləndirir, elə. Hamısı var. Noya bu noyabr ayında bu müqabla bitəcək. Mənim əsasun gələcək hədəflərim onsuz da davam etməkdir. Bilməm indi monisə olacaq, monisiz olacaq. Bəlkə də ehtimal bir yerdə olar. Yəni ki, müqabiləni təzəliyərlə olsa. Yəni mən, mən oyunda davam edəcəm və Munisus bəyəncəsinin bilməm. Mən məncə 1-ə 1 milyon ab ilə hər yerdə keçsəm və əsas hədəfim odur ki, Azərbaycanla hörmət edən bloqerlərdən biri olmaq. Ən çox qazanan şöbəti bir rus idi. Nə yəni, absurddu da kimin qazancı nə qədərdi, o guya 1 milyon qazansın çıxıb onun deyəsidirəm ki, amma ki əs ki də qazandıqça məncə on biraz gəzətmək daha yaxşıdır bu arada ki Seyalar gözə dəyməsin də güya. Nəysə <laughs> mən bilməm amma. Ə, mən inanıram davam eləyəcəyəm çünki ə, YouTube-da çox layihələr var, fikirləşirəm eləməyə və orada Azər görmək istəyirəm çünki qəşəng yanır, insanlar sevir. 10 ildən sonra On bloggerdə 10, oh, 10, demək ki, 10, 10 il demək olmaz. Bir yerə olmağınızı soruşuram. Nə işləyəcəksiniz? 10, 10 ildən sonra nə edəcəksiniz? 10 ildən sonra özümü harda görürəm? Oh. 10 ildən sonra özümü hər hansı bir böyük bir restoran açmışam. Tarqov vaxtı çarşerdə olub. O vaxt bilmirəm, Nəntr har olacaq. Bəlkə sentr sabunçu oldu. Nəysə, böyük bir restoran açmışam, oranı işlədirəm. Mən daha doğrusu vermişəm işlədirlər. Bloqerliyi yox var. Özüm də oran-buran gəzirəm, ölkə-ölkə gəzirəm. Mənim ən böyük arzum kafe açmaq olubdu. Səlin gəldi bir kafe. İstəyirsən elə bir yerdə e, açacaqsan. E, el <laughs> hə, elə olancaq. Bir də ki, özümü arxa planda görürəm 10-dən sonra. Yəni kamera qabanda yox, kamera arxasında görmək istəyirəm. <laughs> Qoyalasın. O Zə şey, məsələn kimlərəsa çəkim, kimlərəsa ssenari verim. Belə. Aydındır. Təşəkkür edərəm. <laughs>